Alo, buyurun. Salam Rizvan Müəllim, necəsiz? Aleyküm selam, sağ ol, teşekkür ederim. Kim Sizin idi? Fuat Muradov'du sizi narahat eləyən. Buyurun Fuat Bey. Fuat Muradov'du. Yani sizin bu ictimai birlik biraz belə deyək də Respublika Göyçə Zəngəzur Respublikasının yaradılması biraz sensasiya səbəb olub. İstədim bir balaca bir sizinlə danışım, bir söhbət eləyim. Fikirləşirəm ki, Rizvan müəllim, biz də bir Qazaq Tovuz Respublikası yaradaq. Bundan ağlınız nə kəsir? Niyə ki, siz Azərbaycan tərkib hissəsisiniz, siz niyə yaratmalısınız onu? Onda mən başa düşmürəm, bu Göyçə Zəngəzur Azərbaycan tərkib hissəsi deyil ki. Əlbəttə ki, Ermənistan sərhədlər içində bizim tarım torpaqlarımızdır. Bildim, Ermənistanın sərhədləri içində yox ya, ora ümumiyyətlə Azərbaycanın ərazisidir və Ermənistan o ərazidə müvəqqəti olaraq məskunlaşıb mən bilənim. Ay Allah, Allah razı, doğru dediniz. Bəs indi siz niyə deyirsiniz ki, Ermənistan sərhədləri ərazisində bizim torpaqlarımız? Bugün üçün reallıqda dünya o cür tanıyır, təəssüf ki. Bəs dünya o cür tanıyıbsa, dünya... Azərbaycan dövlətinin bu işdə təzyiqdən qurtarmaq üçün bizi oranı Göyçə Zəngəzur dövləti adına tələb edib. Bəs yaxşı, siz düşünürsünüz ki, bəy, Azərbaycan dövlətinə bir yaxşılıq etmək istəmişsiniz də, bax, sabahları da mənim tanış dostlarım var. Desələr ki, tanış Muğan Respublikası yaradırıq və bunu da bəyan edirlər Almanyada və yaxud da nə bilim Avropada. Buna necə baxacaqsınız? O separatçılıq olar. Yəni o bəs sizin bildim. Sizin separatizmdən fərqiniz nədir? Sizin fərqimiz ondan ibarətdir ki, bizim tarixi torpaqlarda erməni yaşamamıza imkan verməyib. Biz oradan deportasiya edirik, zorakı yoldan qovuq. Hal-hazırda biz o yurtlara ayağımızı qoya bilmirik, ata yurtlarına gedə bilmirik. Şərait yaratmırlar. Biz də ona görə mübarizə apardıq ki, bu hüquqlarımız bərpa olunsun. Bildim. Bax, dövlətin bir siyasi dəstixatı var da. Cənab Ali Başkomanda, Cənab Prezident İlham Əliyev Zəngəzur Göyçə mahalı istiqamətində çox böyük ciddi adımlar atır. Və bu adımların nəticəsində də Azərbaycan... Daim Prezidentimizə dəstək, həmişə də açıq şəkildə bəyan eləmişim. Və sizin... Hal-hazırda da mən Cənab Prezidentə bu barədə bir müraciət hazırlayıram, yaxın zamanda da göndərəcəm. İnşallah. Rəsiz bəy, mən sizə bir söz deyim. Vaxt zamanında Rasim Məmmədov var idi və digər QHT təşkilatlar var idi. Cənab Prezidentin adından çox böyük işlər gördüyünü deyirdilər. Generallara, nə bilim, fəxri fərmanlar verirdilər, diplomlar verirdilər. Amma bugün həmin adamlar şəxslər həbsdədirlər. Yəni, onlar da sizin kimi düşünürdülər bəzən. Yəni, sadəcə sonradan dövlət onların yanlış olduğunu sübuta getirdi həbsləri ilə. Yəni, doğru. Siz... Ona görə də biz dövlətimizlə əlaqəli şəkildə işləmək qarşımıza məqsəd qoymuşuq. Dayan fəaliyyətimiz haqqında həm xarici işlərinə Cənab Ceyhun Bayramova, həm də ki, Prezident aparatına məlumatlar göndəririk. Bildim, məlumat göndərirsiniz, əlaqəli şəkildə işləyirsinizsə, yəni mən də bir, belə deyək də, bu dövləti savunan adam kimi mən bu işlərdən, bu məsələlərdən xəbərim yoxdur. Və mənim ümid varam ki, mənim xəbərim yoxdursa, dövlət bu məsələdə öz mövqeyini ortaya qoymuyor və sizə qarşı çox mənfi mövqeydir. Hal-hazırda elə görsən, amma mən mənfi mövqe dəyişdirəmirəm. Bəzi adamların bizim məsələmizi səhv şərh etməsi nəticəsində yaranmış bir anlaşılmazlıq var. Ona görə də mən Cənab Ali Başkomandan Prezidentimizə bir müraciət hazırlayıram. Bir çox nüansları orada mən açıq şəkildə göstərirəm. Yəni bizim məqsədimiz o torpaqları yenidən Azərbaycan sərhədlər içində qaytarmaqdır. Bəy, sizə bir söz də deyim də, Əli İnsanov Cənab Prezidentin siyasətinə qarşı bir müxalif mövqeydədir. Düzdürmü? Bugün yox. Bugün yox, Cənab Prezidentin yanındadır. Mən elə görürəm. Hə, siz elə görürsünüz. Partiyası qeydiyyat alınıb, ondan sonra şərait yaradılıb. Eyni zamanda həmişə Prezidentin Abdullah. Yəni partiyanın qeydiyyata alınması o deməkdir ki, Azərbaycan dövlətinin həmin şəxsə qarşı mövqeyi müsbətdir. Elə görürəm. Yəni bu mümkündür. Və biz demokratik cəmiyyətdə yaşayırıq. Ümumiyyətlə bütün ölkələrdə, bütün dövlətlərdə partiyanın qeydiyyata alınması, qeydiyyatdan ləğv olunması. Yəni, bu dövlətin işidir, bu Cənab Prezidentin işi deyil. Və Cənab Prezident də maraqlıdır ki, ölkədə demokratik bir cəmiyyət varsa, nə qədər partiyalar çox olsa, kim partiya yaratmaq istəyir, yaratsın yəni. Bu
Yani bu demek değil ki yani bu. Doğru ama Enes Harp'ı dedi, ben onun hemşe tebişsiz de devlete yakın adamsın, bilirsin ki ben onun yanında değilim. Ama onu ben izleyirim ki o hemşe Cenab-ı Prezident'e desteğini ifade edilir. Bilirsin, devlete hıyanet edilen, Cenab-ı Ali Başkomandan'a hıyanet edilen şəxslər 20 il də keçsə, o dövlətə və hakimiyyətə yaxınlığını daha yaxşı irəli sürür ki, yenidən daha böyük zərbə vura bilsin. Və bunu dövlət çox gözəl bilir. Və, o nə zərbə? 78 yaşında adam deyəndən belə. 78 yaşında adam deyəndə ki, 95 yaşında, bugünkü günü Biden'in neçə yaşı var, hələ də hakimiyyətdədir. Özünü qoyub qocalığa müəyyən bir adımlar atır, yanlış adımlar atır. Yəni, kim deyərdi ki, Biden gəlib Amerika prezidenti ola bilər. Neyse, bu mövzudan kənara çıxmayam əlim. Mən bir yenə bir məsələni demək istəyirəm ki. Yəni, sizin bu addımınız, məsələn üçün, Gəncəbasar zonası Oğuz türklərinə məxsusdur. Yəni, Oğuzdur, yəni etnik olaraq Oğuz türküdür. Şimal bölgəsi, yəni bilirsiniz ki, qarışıq etnosdur. Cənub bölgəsi də talışlardır. İndi bax, sizin bu iddiyanızın əsasında, həmin bu üç tərəf desə ki, biz Qazaq Tovuzu, Qazaq Tovuzu Respublikasını elan edirik. Cənub bölgəsi desə ki, Talış Muğan Respublikası elan edirik. Şimal bölgəsi desə ki, nə bilim, Əl-Fədai, Əl-Fəcəl, Əl-Fəcəl, nə bilim, nə Respublikası, belə deyək, bəyan edirik. Siz buna necə baxırsınız? Siz dövlətə yəni, bu qədər zərbə vura bildiyinizi düşünürsünüzmü yəni? Yəni Azərbaycan xalqına qarşı bu qədər... Yəni, dediniz ki, dövlətə yaxın adamsınız. Onda soruşum, siz dövlətə nə qədər yaxınsınız? Mən dövlətimə susacaq qədər yaxınım. Mən nə qədər susuramsa və mən nə qədər bu ölkədə, bu dövlətin içində müəyyən təxribatları yaratmıramsa, mən o qədər dövlətə yaxınım. Və dövlətə yaxınlıq bir insanın fəaliyyətsizliyi ilə bağlıdır ki, elə fəaliyyət göstərməyə elə bu dövlətə xidmət apar. Yəni, mən demək istədim odur ki, sizin fəaliyyətiniz dövlətin sütunlarını məhv edir və Azərbaycan xalqının içində müəyyən bir çaxnaşmalar yaradır. Bax, hətta bayrağımızı belə təhqir etdilər. Bax, sizin, məsələn üçün, o əcdahanı qoymaqla bayrağımızda müəyyən bir qurumlar, müəyyən bir təşkilatlar, müəyyən bir insanlar həmin bayrağımızı ələ saldı və şəhidlərimizə qarşı hörmətsizlik etdilər. Yəni, siz bunu düşündünüzmü ki, Azərbaycan bayrağından müəyyən bir qədər manipulasiya etməklə, yəni, şəhidlərimizi təhqir etdiniz? Onu anlamayanlar edə bilər, Fahad bəy. Yəni, biz başa düşən insanlar olaraq bilirik ki, o bayrağın üstündə köşir İrəvan xanlığının rəmzidir. Bildim. İrəvan xanlığının rəmzi olan şiir neçənci ilə məxsusdur, bəy? Bizim vəzifəmiz onları anlatmaq, başa salmaqdır. Bildim. Həmin şiir İrəvan xanlığının neçənci ilə məxsusdur? 1847-1827-ci il. Düzdürmü, bəy? İndi isə Azərbaycan bayrağının üstündə şir həkk olunacaqsa, ora Cənab-ı Ali Başkomandan bir də Azərbaycan şəhidlərinin şəkli həkk olunacaq. Yəni, bizim indiki dövrdə şirimiz də, pələngimiz də, aslanımız da ordumuzdur və Ali Başkomandan və xalqın birliyidir. Yəni, bunun indiki dövrdə adiyyəti olmadığı halda 1828-ci ildə şiri, canavarı, pələngi, nə bilim, o İranın quyruğu, yoluq şirlərini bizim bayrağa həkk elətdirmək nəyə lazım idi ki? Aha, indi İran deyirsiniz, o dövrdə bizim türk qacarlığının imperiyası idi ora, Fars dövləti deyildi ki. Sonra da Fars dövləti oldu ora. Bildim, yaxşı, sonra Fars dövləti oldu, onda o zaman İranın indiki fəaliyyətini biz niyə pisləyirik ki? İranın indiki fəaliyyətini niyə pisləyirik ki? Onda biz də İrana indi dəstək verir. İndiki fəaliyyəti, orada gerizəkanı mollalar ki, hakimiyyətlərdir, Fars radikalları. Bunlar anti-Azərbaycanlı siyasət yapırlar, Ermənistandan dostluq edirlər. Yəni, onlar açıq şəkildə bir İran Respublikası yaradıblarsa, Azərbaycana açıq düşmən mövqeyindədirlər. Amma onlar sizin yaratdığınız respublika kimi dost mövqeyində Azərbaycan dövlətinə xidmət edirəm deyib, Azərbaycan dövlətinə sadiqəm, xalqına bağlıyam deyib, Azərbaycan xalqına bu qədər zərbə vura bilməyib. Və bunu... Yox, bizim zərbəni vuruşuruz. Dövlətçilik naminə çalışıq. Bunun dövlətçilik naminədirsə, dövlətin bu məsələlərdən xəbəri yoxdur. Və məlumatı da yoxdur. Bizim müraciətlərimiz var.
müraciət ola bilər. Sosial şəkildə göndər ya adiyyat orqanı. Bəy, müraciət ola bilər. Bugün mən də əgər onlar indi 100 yerə müraciət edir. İnanmıram ki, baxmasın, baxmırsa. Bax, mən sizə üzr istəyirəm. Azərbaycanda fəaliyyət göstərən radikal müxalifətinin 30 illik bir tarixi var da. 30 ildə bu adamlar Amerikaya, Avropaya, İnsan Haqları Məhkəməsinə, nə bilim, nələrə yazırlar. Və onlar da sizin kimi öz-özlərini alladıblar ki, demokratik bir cəmiyyətdirlər. Onlar da sizin kimi yazdıqlarını düşünürlər və onlar rəsmi olduqlarını düşünürlər. Və onlar öz-özlərini inandırıblar ki, biz demokratik cəmiyyət qurmuşuq Azərbaycanda. Hansı ki, ən radikal cəmiyyəti hal-hazırda onlar qurublar. Radikal cəmiyyət, müxalifət dediyiniz özləri bilərlər, onların bir zaidiyyəti yoxdur. Mən yəqin ki, əgər dövlətin içində mən fəaliyyətimi izləyirsiniz, siz istəyirdim ki, izləyirsiniz. Mən zamanında 4 il siyasi məhbus olaraq, siyasi məhbus həyat yaşamışam. Amma buna baxmayaraq da daim ölkə prezidentini dəstəkləmişəm, ifadə eləmişəm açıq şəkildə, o cümlədən də. Bax, sizin 4 illik siyasi məhbus... Məhkəməsindən belə çıxartmamışam. Bildim. Sizin 4 illik siyasi məhbus həyatınız buna imkan verirmi ki, siz yenidən hakimiyyətə qarşı içinizdə bir kinli sükudurətiniz və Azərbaycan dövlətinə qarşı müəyyən bir baskı etmək istəyirsiniz? Və siz bu Zəngəzur Göyçə Respublikasını yaratmaqla Azərbaycan dövlətinə belə bir ağır zərbə vurursunuz, ictimaiyyət qarşısında və dünya qarşısında. Yəni, sizin bu yaratdığınız Respublika Arçaq Respublikasından fərqi nədir? Onlar da erməni bayrağından müəyyən bir piramida şəkil çəkmişdir. Fərqi çoxdur. Fərqi sizə bildirim. Fərqi nədir? Arçaq, birincisi, ermənilərin o resmini yaratmaqları yoxdur. Orada yaşamaqları da yoxdur. Ona görə ki, onlar Azərbaycan dövlətçiliyinin onlara mülayim münasibətlə istifadə edir. Azərbaycan dövlətçiliyinin silahı düşən başlatmış bir toplumdur. Azərbaycan əhalisini, Azərbaycan vətəndaşını qətl eləmiş bir toplumdur. Biz isə Ermənistanda nə ermənilər qətl eləmişik, nə onlara qarşı üsyan qaldırmamışıq. Dinç halda yaşadığımız halda ermənilər biz oradan sonra çıxırlar, boğuflar. Bu tamamilə ayrı-ayrı bir mövzulardır, Fad Bey. Yox, mən üzr istəyirəm. Biz də indi ordumuzun gücü qüdrəti sayəsində, biz də məcburən öz torpaqlarımıza dönəcəyik. Bu yanı faktdır və bu dövlətin bir siyasətidir. Yəni, müharibənin ağır dönəmində, bax, sizdə bir məsələ də mən məlumat var ki, bizdə məlumat var ki, siz İraqa öz, belə deyək də, nümayəndərinizi göndərmişsiniz o